Mariupol artıq 90-95% azad edilib. Ukrayna ordusunun gizləndiyi sonuncu dayağı Azovstal iri metallurgiya zavodudur. Bunu Çeçenistanın rəhbəri Ramzan Kadrov deyib. Mariupol artıq 90-95% Bandera zalimlarından, nasistlərdən və çeçen dilli şeytanlardan azad edilib. İnsanlar sığınacaqlardan küçələrə axışır, partlayışlardan və aclıqdan beziblər. Bəziləri hətta maşınlarını sürür. Rostov dona getmək fikrindən danışır. Şəxsi nəqliyyatla Mariupola qayıdanlar da var deyə Kadrov əlavə edir. Qeyd edək ki, Rus tankları Mariupolda yaşayış binalarına ateş açaraq mülki əhalini hədəf almaqda davam edir.